Bismillahirrahmanirrahim. İmam Rıza əleyhissalamın mövludu münasibəti ilə sizi təbrik edirəm. İmam Rıza əleyhissalam bizim 8-ci imamımızdır və İmam-ı Rauf adlanır. Rauf mehriban deməkdir. Təbii ki, bizim bütün imamlarımız mehribandır, amma İmam Rıza əleyhissalamın mehribanlığını daha çox onun hərəminə daxil olanda da hiss edirik. Alimlərdən birinin dediyi kimi, onun hərəmində onun mərhəməti sanki divarlara hopub və hissi şəkildə dərk olunur. İmam Rıza əleyhissalam vilayət çarçısı olan imamlarımızdan biridir. Onun xüsusi mövqeyi və məqamı var və Azərbaycanlılar tarixən İmam Rızaya xüsusi məhəbbəti ilə seçiliblər. Bizim ən çox gedib gəldiyimiz ziyarətgahlardan biri Məşəd ziyarətgahıdır, İmam Rızanın hərəmidir. Sovet dövründə bir çox bizim insanlarımız İmam Rızanın ziyarəti həsrəti ilə yaşadılar və onlara nəsib olmadı və bugün şükür olsun Allaha insanlar İmam Rızanı rahat şəkildə ziyarət edə bilir, onun məzarı ətrafında dövrə vurur, öz eşqlərini, məhəbbətlərini ona ifadə edirlər. İmam Rıza əleyhissalamın bacılarının məzarı Azərbaycandadır. Azərbaycan xalqı onun yaxınlarına qucaq açıb və bu Azərbaycan xalqı üçün bir iftixardır. Azərbaycanda ən böyük ziyarətgahlar İmam Rıza əleyhissalamın bacılarının məzarının ziyarətgahlarıdır. İnsanlar hər dəfə, hər gün demək olar ki, o ziyarətgahlara axışırlar və Əhl-i Beytə məhəbbətlərini ziyarətləri vasitəsilə ifadə edirlər.